Möhkem ol asker. Sevdiğin kızı başkasına verirler. Hadi sen fıçırtma, indi seni kaçırdacağız. Lan sizde kişi var. Ağzını da açık mısın? Sen ona sözlerine benim kızlarına demişsin. Ama ben kesinden anadan olan adamım ana. Ben bu dünyaya gelende birinci fıçak dönmüşüm, sonra anamı. Ayten'i kaçırdılar, Ayten'i kaçırdılar. Ayten! Hanımlar varakla. Kimisiniz onunla kimi tenteranla. Özümüze günahlayını kız kaçırdılar. Hala deysen dey, bir de o Bentley'e değme. Sürey sür sen sür, az gitti yetimgesine değdi. Anteni kaçırtmışuk. Hardadır? Lıtık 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 lıtık. Kız kaçırtma 3, 20 Dekabr'dan. Kino tiyatrlarda. Davay gitti ye. Ay sağ ol, Ali siz. Niye durmuşsunuz? Ne oldu size? Ah! Utanmayın, kucaklaşın, öpüşün. Hiç ne bileyim ki ben burada yokum. Birbiri için ne kadar darıktığından danışın. He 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 he. Ne oldu? Ne oldu? Ofeli beste sakitler. Niye? Niye? Ha? Utanırsınız benden. Benden utanırsınız. Sizde o sifet var yani. Ha? Ben bilmiyorum sen ne başa düşmüşsün ama düzgün yere yozmursan. Alçak. Sen nece de nakişi adamsın. Ha? Nece de nakişi adamsın sen ha? Sen kişi olsaydın sen hiç vakit benimle bel eylemezdin. Sen gelip her şeyi diyerdin vaktinde benden kişi gibi ayrılardın. Sen kişi değilsen ahı. Alçak. Velike de eve danışarak. Niye? Cemaat iştir. Niye? Cemaattan utanırsan Reşit. Cemaattan utanmak lazım değil Reşit. Menden, uşaqlarımdan utanmaq lazımdır. Gəlib bu əxlaqsız qadına, bu küçə qızına əl vuranda sonra gəlib uşaqlarımı, arvadımı qucaqlayanda onda utanmaq lazımdır. İndi yox. Ay yazıq. Kimi sevmirsən sən bir bax buna. Buna güvənəcəksən, hə? Gör mənə neynədir? Sevdiyi qadına, uşaqlara xəyanət eləyən adamdır ya bu. Bunu nəyinə güvənəcəksən? Ay yazıq, ay bədbəxt. Bir vaxtlar bu əllər mənim əlimi tutmuşdu ki. Ömürlük yola çıkmıştık. Defelerle benim elim boş kaldı, defelerle. Hiç neye bakmadım, her şeyi unuttum, her şeye göz yumdum, her şeyi bağışladım. Ailemize göre, uşaklarımıza göre, sevgimize göre kaldım. Yanında oldum. Ama bir kişi göz şahsiyetinden, benliğinden özlü bu derecede iğrenç şekilde çıkıpsa ona aile de uşaklar da haramdır. Sen elindansın. Sen günahkar. Sen beni halal yoldaşımdan bezdirdin. Her defa yoldaşım yanımda görmek isteyende sen uşaqları bahane edip beni özünden uzaklaştırdın. Sen öz bakımsızlığınla beni özünden iğrendirdin. Sen! Ay Reşit. Benim yüzümü de gözümü de güzelleştirmek, giyindirmek olar. Ama sizin o çirkin üreyler bizi düzeltmek, değişmek, temizlemek mümkün değil. Mümkün değil.
sən hardan bilirsən? Bu da səni maraqlandıran. Yalanların maraqlı deyil, hardan öyrəndiyin maraqlıdır. Yox, Ülkərim, onu demək istəmir. Demək istəyirəm ki, mənim yoldaşım... Alçaq! Ülkərim, bilib-bilmədən... Sus, bəsdir, bəsdir, hələ də davam eləyirsən! Ülkərim, mən danışacağım, sakitləş, özü alalım, mən danışacağım. Sən mənə axmaq yerinə qoydun. Mən deməs edim, sən hələ də davam eləyirdin! Ülkər, mən danışacağım, qulaq as. İndi sakit ol, səbirli ol, mən hər şeyi danışacağım. İcazə... Sən danışsaydın, mən sənin kimi insanla münasibət qurmazdım. Elə indiki kimi! Ülkər! Eybi yox, qızım. İndi əziyyətini çəkdiyin uşaqlar böyüyəndən sonra, səni qucaqlayıb canana deyəndən sonra, çox sağ olana deyəndən sonra bütün əziyyətlərin, yorğunluğun canından çıxacaq. Keç şu, keç sen, keç. Otağına gedirdi, tuttum getirdim. O bir üzlərin görək də bunlar. Kızım, ne olsun? Yorgundu Nazim. Eybi yox, gedib indi çay çörək getirərəm, yiyərlər, sonra gedib istirahət eləyərlər. Yo, dayan, dayan Şəfqə. Bu ikisi elə bil ki, bizə rol oynayırlar. Elə bil ki, gizlətdikləri nəsə var. Ata yox, nə gizlədəcək? Yorulmuş o. Nə yorulmuşsunuz? Gedin rayonların birinə dincəl. Hədi. Yox, Nazim əmi, biz uşaqlarla elə belə gedə bilməliyik axı belə uzaqlığa. Çətin olar bizə. Qızım, heç bir çətinliyi yoxdur. Uşaqlar da qalar bizi ilə, biz Nazimlə baxarıq. Hə? Yox, indi işin qızğın vaxtıdır. Qalsın soruya. Özünüz bilin. Siz getməsəniz... Şəfiqə ilə özümüz gedəcəyik. Hə, Şəfiqə? Gedərik. Dur, dur, mən çaydırım. Get, qalx yuxarı, əşyalarımı topla. Heç kimin gözünə görünmədən səssiz, səmirsiz çıx get bu evdən. Bilmirəm də nə oldu birdən-birə? Bu kompüter xarab oldu. Bu da başa düşməməli nə var ki? Köhnə kompüter də xarab olub. Amma indiyə qədər gül kimi işləyirdi də. Gül də bir gün xarab olurdu. Çox su tökəndə də gül xarab olur. Bilirəm də, sən xarab eləmişsən kompüteri. Üstünə su tökmüşsən. Su yox, çay tökülmüşdü. Yaxşı, kompüterə deyərəm ki, çay tökülüb. Bəlkə düzəldi. Bizim bağışda da. Bağışlasam nə olacaq ki? Müsabiqənin vaxtı qutarır da. Sənin ehtiyatsızlığımın cəzasını mən çəkdim. Nə oldu, Ülkərlə danışa bildin? Nəyəsə görə ağlamışdı. Çox pis görünürdü. Amma mən ona kömək eləyə bilmirəm. Narahat olma. Gün gələcək ki, yanında olacaqsan.
O ağlayanda da onun gözyaşlarını sen siləcəksən öz əllərinlə. Doğrudan elə günlərimiz də olacaq. Axı, niyə deyə bilmədim? Bacı sözü dilimin ucundaydı. Amma o qədər mən uzaq davrandı ki... Sən narahat olma. O sənə uzaq davranmıyor. Uzaq davranmağa haqqı çatır. Lap biləndə atamı da, anamı da bağışlamamağa haqqı çatır. Qız olub deyə küçəyə atılmağı kim bağışlayar? Fidan. Bilirsənim, mən öz doğmamdan çox-çox kənarda böyümüşəm. Mən də düşünürdüm ki, onu heç bir vaxt bağışlaya bilmərəm. Amma bağışladım. İnsanlar ayrı-ayrı düşüncələrdə olurlar. Hamısı eyni cür düşünə bilmir. Təsəvvürlə, çətin vəziyyətə düşəndə də insanlar o çətin vəziyyətdən çıxmaq üçün hərə özünə uyğun bir yol tapır. Çıxış yolu bu deyildi. İndi bizim qızımız olsa, ikinci, üçüncü qızımız olsa, küçəyə atacaq onu. Yox. Yox. Küçəyə niyə atıram ki? Üçüncü qızımız olanda sən birinci ilə ikincini aparacaqsan baxçaya. Mən də üçüncü qızımıza baxacaqam. Ona evdə qəşən-qəşən qarşı pişirəcəm. Özüm öz əllərimlə onu yedizdirəcəm. Sən? Amma nədir ki? Mən əvvəllər restoranda işləmişəm, daşbaz olmuşam. Əlimdən hər şey gəlir. Nə ürək istəyəcək pişirəcəm ona. Hər gün onun nazı ilə oynayacaq. Qoymayacam ağlasın. Ancaq güldürəcəm onu. Arada görsəm məndən küsüb dizlərimi atacam yerə. Başlayacam onun qabağında ondan üzr istəyəcəm. Sən əslat olacaqsan. Olacaq. Çünki mən uşaqlarımızı özümdən də çox sevəcəm. Üç qızım. Bir də bu üç qızın ardıcam bir oğlan olsa... Bax, gördün. Sən də oğlan seçirsən. Sən də oğlan. Yox, mən oğlan seçirəm deyəndə ki, üç qız, bir də oğlan. Oğlan sən nə görə istəyirəm? Bacılarını, anasını arxadaya olsun. Yəni, qadın, kişi fərq eləmədən əsil bir centilmən böyülmək istəyirəm mən.
Ne oldu be sana? Keyfin açılsın da. Daha hiç kimden gizlenmeli değilim. Bak, rahat rahat el ele gezeceği. Sevgimizi hiç kimden gizletmeyeceği. Evde Ofelia'yı gördüm. Onda da yüz var ya. Aradan eller geçir ama sen dinler. Bütün olanlardan sonra hele... Hiç olmamış gibi evde kalabilir. Atam gelin yanında bana hiç ne demedi. Beni bir abur eleyebilirdi ama eleyemedi. He. Çünkü o da başa düşür ki biz birbirimize aitik. Sen beni seversen, ben de seni. Benim istediğim tam da bu değildi. Ben sana evvelden demiştim. Demiştim ki uşağım var mı? Ulan anasını yitirmeyi istemem. Səni bilmədiyin o qədər gözəl günlər olacaq ki qabaqda. Nəysə, deyirəm anan düz deyir. Sən get xalan gillə qal, biraz başım açılsın. Görürəm başınızdan eləmək istəyirsiniz. Eyb yox. Mən çıxıram. Bir şey lazım olsa zəng edərsən. Ata, buranın işi qutardı amma evin işi yox. Nə olub evə? Nə olacaq? Fidan evdən gedib. Anam hər gün evdə ağlamaqdan bir təhər olub. Soruşursan nə olur? Anam, anam, anam. Hamısı... Anamın zibilləri deyilə, bacındakı yekə başlıq eləyir. Bir on bilirəm ki, Fidanı evə qaytarmaq lazım.
necəsən? Bomba kimi! Atam anı! Biz indi o bombanı zərərsizləşdirərik. Dədə, nə səsin adın sən başına? Çox sağ ol, ata. Qız mənim evli olduğumu bildi, məndən ayrıldı. Sevinə bilərsən. Sevinirəm. Mən sənə bir qızı allatmağa imkan vermədim. Kimsə mənim qızımı allatsaydı, mənim də xoşuma gəlməzdi. Ata, əvvəl-axır bunu biləcəkdi də, indi bunu bilməyən yeri idi. Ə, belə işin əvvəl-axır olur. Təzə çıxıb bu. Oturub səhvini fikirləşməkdən səhvini düzəldənə əsəbləşirsən. Mən istəyərdim ki, mənim ailəm dağılsın. Elçin, inan sənə yaxşı mən başa düşürəm. Darıxma. Amma Ülkər çıxıb getdi. Heç qulaq asmadı bir söz dediyim. Yaxşı ata, işdən vaxtı olanda danışaq. Xoş gəlmişsən. Burada çay içək, yoxsa şəhərdə bir yerdə oturarıq. Danışdıqlarınızın hamısını eşitdim. Nə yap, yaxşı. Eşitdin, deməli qulağın kar deyil. Sənin qızın da var. Deməli, mənə yalan demişsən, hə? Bir oğlum var, bir də qızım. Hə, qızım, o... O, Bəhramın ögey bacısıdır. Mən anasından ayrılandan sonra təzdən ailə qurub. Yenə bulut kimi yağmağa hazırdır. Nə olub qızıma? Azim əmisiniz, həmişə deyərdiniz ki, ailə bir yerdə olar, möhkəm olar. Deyirdim. Qorxutma məni. Qorxunun əcələ nə faydası? Qorxduğum şey baş verdi. Aylarla axmaq kimi aldadılmışam. Maxlıq demək deyil, qızım. Aldadılmaq saflıqdan olur, təmizlikdən olur. Çirkəbə bulaşmamaqdan olur.
Ülker. Sağ olun. Ülker, adım Günaydı. Elçinin bibisi kızıyam. Sizi elçin gönderir. Elçinin hiç haberi yoktu, ben buraya gelmişim. Eğer biraz vaxtım varsa danışmak istedim. Eğer elçin hakkında danışacaksa, ben öz kararımı vermişim. Ülker, böyle çıkıp gitmeyle hiç ne değişmir. Hara geçsen de onsuz da o problemleri özünden aparacaksın. O özü de buradadır. Yok, dedim bak onun haberi yoktu. Ülker, elçin bir səhv edib ve onu düzeltmeye lazımdı. Yani düz deyirsən, gerek aslında sana deyirdi. Belə səhvi necə düzeltecek? Ülker, elçin evli olub, hə, ama bir insanı elə bilirsən ki tanıyırsan, ama əslində evlenenden sonra görürsən ki tanıdığın o adam deyil. Mən elçini tanımadığım kimi. Elçin de ona qalsa yoldaşını tanımırdı. Kız oxumağa gedəndən sonra birdən-birə dəyişdi. Biz heç vaxt istəməzdik onun ailəsi dağılsın, ama iş görünə yerdədi ki, özümüz istədiyi ayrılsınlar. Ebi, sen hoşuma gelir. Sen hoşuma gelir, gelmir. Bu senin şahsi şimdi. Esas odur ki, benim hoşuma gelmir. Ne vaxta kadar ki bu mesele yayılmayıp, həll eləyim, tarsın geçsin. Hala, həmşəki kimi senin kızın yok, adım maraqlandırır. Bu mesele beni axıra kadar maraqlandırmamış. Həll eləyin. Eşitdin? Həll eləyin, qutarsın geçsin. Anlatım pis deyir ama düz deyir. Bu ne kadar devam edecek? Bilmirəm hansının dərdini ağlayım, bilmirəm. Deyəsən bu məsələ özüm qarışmasam olmayacaq. Demək bunlar adamı gözəlləşdirir, hə? Ne olup? Ne olup yenen? Olmayacak. Ondan adam olmayacak. Rəşid hiç vaxt adam olmayacak. Bilirsən ne dedi mənə? Her şey dedim onlara, her ikisine de. O da qayıtdı ne desə yaxşıdır. Sən axı çirkin idin, sən axı özüvə baxmırdın. Qələt eləyirdi Rəşid. Evin bütün yükünü əcəbdir də, hamısını sənin üstüvə atıb gedirdi. Mən bütün problemləri, hər şeyi üstümə götürdüm, hər şeyi. Hər şeyi çatdırmaq üçün də özümü unutdum, indi buna görə məni günahlandırır.
Geldim Fidan. Selam Behram. Anayla görüşmeyeceksin. Ben sana göre gelmişim buraya. Ne olur kızım bir 5 dakika otur yüzümü görün de. Üzüme bakmaya cesaretin var demeli. Kızım sen her şeyi sen başa düşmüşsen indi ben ceza çekirem. Ben bir şey başa düşebilirim. Bu problem ne dağ? Ne baş verir? Onu Zemine Hanım'dan soruş. Fidan hanım səhv eləyebilir. Sana ne olur? Sen niye böyle cezalandırsan? Olmadı ki. Seni görmeme sevindim. Sağ ol. Fidan. Ona buna səhvi düzü öyrədən Nazim öz küçüklə bacara bilmir. Onun ağlı çaşıb. Neynəmək istəyir? Ailəsini, uşaqlarını atmaq istəyir? Qələt eləyir. Mən nəmələrimdən heç vaxt keçmərəm. Rəşk kimi oğuldansa öz uşaqlarını namusla, qeyrətlə böyüdən gəlin yaşın. Tuna! Özü özəliyinlə ailəsini dağıdır. Halca. İndi gələk. Hiç bilmirəm Ofeliyanı necə saxlamaq olur. Nə oldu Nazim? Nazim! Nə olub sənə? Nazim nə olub? Neyinim sənə? Nə, dərmanımı getirin? Nə olub? Bilmirəm. Nazim əmi. Hə, su, su getir. Nə olub sənə Nazim əmi? Rəşid. Ay, dayı iç. Yaxşısan? Qaralan vaxtı. Niye dedin evde otura bilmərəm. Ürəyim sıxılır. Həm də mən bir qəhrəmanın ürəyini qırmışam. Bax indi evə sən tək getsən, həmin qəhrəmanın ürəyi ortadan qırılacaq. Qırılmasın. Aparıb məni evə yola salsın. Məni də bağışlasın. Köçürdə bilərsən. Alo? Bəli, mənəm. Nə məqalə? Mən məqalə göndərməmişəm.
Möhkəm ol əsgər. Sevdiyin qızı başqasına verirlər. Hadi səsini çıxartma, indi səni qaçırdacaq. Bəs sizdə kişi var? Ağzını danışıq nə bir? Sən ona sözlərə mənim qızlarına demirsən. Ala, mən keysirdən anadan olan adamım, ala. Mən bu dünyaya gələndə birinci bıçaq dönmüşəm, sonra anamı. Aytanı qaçırdıblar, Aytanı qaçırdıblar. Ayte! Allah kimisiniz ona kimi təntəraqla. Özümüzə günahlayırıq, qız qaçırdıblar. Hala deysən dey, bir de o Bentley'ə deymə. Şükür, şükür, sen şükür. Az getdi yetimgesine değdi. Anteni kaçırtmışuq. Hardadır? Lıtık, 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 lıtık. Kız kaçırtma 3. 20 dekabrdan. Kino teatrlarda. Davay getdi ye. Ay sağ ol, Ali siz.